İran israrlı şəkildə Akıncı tapmayıb, biz tapmışıq helikopteri deyə iddia səsləndirir və təbii ki, bu həbslər məsələsi. Öncə həbslərlə başlayaq. İran əslində, İran hakimiyyəti və polisi əslində bu həbsləri nəyə görə həyata keçirir? Orta suçlu yoxdur, helikopter qəzasının baş verməsinə səbəb olan şəxslər var və səlahiyyətlər var ki, təhlükəsizlik tədbirlərini görməyiblər. Onları hədəfə çevirmək yerinə polis, sosial şəbəkədə şərh yazan, status yazanları həbs edir. Sizcə bu nəyə xidmət edir fikrinizcə? Birincisi, onu qeyd eləmək lazımdır ki, ümumiyyətcə, bu qəza ilk növbədə onun nəticəsi olub ki, İranın prezidentinin təhlükəsizlik xidməti, ümumiyyətcə, belə deyək, o, böyük bir sistemdir. Onun belə iflic vəziyyətdə olması heç kəs gözləmirdi. Və əslində qalsa, belə deyək, prezidentinin vertolyotunun, helikopterinin bu vəziyyətdə olması və müşahidə eləyən helikopterlərin sağ-salamat, belə deyək, uçan yerə çatması, o da çoxlu suallar doğurur. Yəni, bunlar əslində qalsa bu helikopteri müşahidə edərkən və onu itirərkən ilk növbədə onlar harasa yenməli idilər ya da vizual şəkildə ona nəzarət eləməli idilər. Ondan başqa müşahidə eləyən helikopterlərin helikopter nömrə 1 əlaqəsi yox idi mi, yoxsa nə idi? Ümumiyyətcə, suallar çoxdur. Bir ikincisi, bu pilotun da görsənir ki, əgər vəziyyət belə idisə, istənilən yerdə yenib, hansısa havanın dəyişməsini gözləyib, və səfəri, sonra maşınların davam olunması da məntiqli bir şey idi. Yəni, suallar çoxdur və bu baxımdan o, siz toxunduğunuz mövzu ki, kim tapıb, kim tapmayıb, elə mənə gəlir ki, bu mövzunun davamıdır. Yəni, təhlükəsizlik sistemi bu vəziyyətdədirsə, onda hərbi qüvvələrin də mən indi ayırmaq istəmirəm, yəni ordunun və sepahın vəziyyəti də əgər bu səviyyədədirsə, o da tənqid üçün əsaslar verir. Ələ xüsus ona görə ki, İran indi demək olar ki, ən azı İsraillə müharibədədir. Və bu baxımdan belə deyək ki, bu krizislər və də böhranlar onu göstərir ki, İranın ordusunun və müdafiə imkanları çox da yüksək səviyyədədir. Çünki öz prezidenti, baş komandanı izləmək iqtidarında olmayan ordu, belə deyək, bir çox suallara cavab verməlidir. Və bəlkə də bu tənqiddən özünü qoruyaraq onlar istəyirdilər ki, bu Akıncı məsələsini ortaya gətirsinlər və desinlər ki, yox, biz tapmışıq.